Herkese salam, kanalıma və yeni vloguma xoş gəlmisiniz. Necəsiz qızlar? Bizlər çox şükür hər şey qaydasındadır. Biraz Raulcik xəstələnib. Dünən axşam ona inqalyasiya elədim, amma dayanmadı. İmkan vermədim, dərman qalsın ağzında. Yəni burnu axır, askırır. Biraz çətin keçirdir hələ ki. İnşallah yaxşı olar. Burada da tosterimdir. Bayaq Ajdaya tost elədim. Çörək arası kalbasa falan. Saat 1'dir. Hələ heç özüm yemək yeməmişəm. Bu aparatda soruşsaz, səhv eləmirəmsə 60 manata almışdıq. Hardasa 1-2 il bundan əvvəl. Elə Raul təzə doğulmuşdu. Sinəsində bəlğəmi var idi. Allergiyaya meyilli uşaqdı. Ona görə almışdıq bu aparatı. İçərisində natriklordur. Bir də ki, belə bir dərman tökmüşdüm. Dərmanı göstərmək istəmirəm. Biraz belə şeyləri paylaşmaqda çəkinirəm. Birdən eləyərsiniz, hər hansısa bir ziyanı falan olar. Ən yaxşısı həkiminizlə məsləhətləşin. Yəni belə nəfəs açan bir dərmandır. Mən istifadə eləmişəm Raul'da daha öncə, xeyri dəyib. Amma bu dəfə dayanmadı, dediyim kimi ağladı. Elə dərman da qalıb içərisində. Tam istifadə eləyə bilməmişik. Onu təmizləyərəm. Axşam da yatmamışıq qızlar. Yemək hazırlayım. Saat 1'dir. Bayaq kofe içdim, amma səhər yeməyi yeməmişəm. Elə Raul'da yatızdırmışdım. Dedim tez yeməyi yiyeyim. Daha sonra xəmir aşı bişirəcəm. Sarımsaqlı qatıqla falan yesinlər. Biraz immunitetləri düzəlsin. Yoxsa ikisi də xəstələnsə mənim üçün çox çətin olacaq. Bu xlebçilərdən dadına baxmamışsınızsa, pəhrizdəsizsə mütləq şəkildə alın. Çox əlinizdən tutacaq. Üzərinə pendir, şor, nə istəsəz çəkib yeyə bilərsiniz. Bir ədədində 14 kalori var və çox dadlıdır. Qızlar, arıqlamağım barədə videolar istəyirsiniz, amma bu aralar biraz yeyib içdiklərimə diqqət edə bilmirəm. Sanki havalar soyudu deyə məndə də motivasiyam düşüb, enerjim yoxdur. Videoları da gec-gec paylaşıram. Bəlkə də hiss eləmişsiniz. Bu aralar biraz həvəssiz olmuşam nəsə. İnşallah özümü toparlayıb yenidən kanalımın üzərində ciddi işləyəcəm. Siz də bu aralar dəstəyinizi əsirgəməyin. Bilirəm, bir çoxlarınız məktəbə başınız qarışıb, vlogları çox izləyə bilmirsiniz, amma arada vaxt tapıb baxmaq olar deyə düşünürəm. Əgər hələ də abunə deyilsinizsə, zəhmət olmasa kanalıma abunə olmağı unutmayın. Qızlar, deməli, indi xəmir aşını bişirirəm. Soğanı xırda-xırda doğradım, qoydum qızarsın. Üzərinə sonra su əlavə edəcəm. Xırda düyü ilə su əlavə edib bişirəcəm. Qaynamağa başlayanda da belə xəmirlərim var. Bunu hazır xəmir edib də kəsə bilərsiniz. Mən qurutmuşam. Baxın, belə ərişlə formasında da kəsmişəm. Xəngəl formasında da, xəngəl deyil, kim nə deyir, necə deyir. Baxın, belə uzun-sov, dörtkünc formada da kəsmişəm. Qurutmuşam bunları. Alt hissədə də xırdalar var. Ərişlə formasında olanlar da var. Onu suya əlavə edəcəm. Sarımsaq qatıq ilə uşaqlarınıza yedizdirə bilərsiniz. Çox dadlı bir yeməkdir. Burada qızlar soğanları qovurdum. Daha sonra artıq soğanlarım tam bişdikdən sonra, qovrulduqdan sonra üzərinə su əlavə elədim və xırda düyünü yudum, tökdüm qazana. Biraz da sarı kök və bulyon da əlavə edib qoydum qaynasın. Su qaynayandan sonra isə həmin o xırda xəmirləri və biraz da uzun xəmirlərdən də hamısını qatdım, qarışdırdım. Biraz sulu formada saxlayıram, çox da tökmürəm. Çünki bu qaldıqca qatılaşan bir şeydir. Yəni xəmirlər qaldıqca suyun içərisində şişir. Ona görə də ehtiyatlı şəkildə tökməyinizi tövsiyə edirəm. Qıraqda da sarımsağı və qatığı hazırlayırdım. Sarımsağı soydum. Qatıq ilə qarışdıracağım. Biraz da qatığa duz tökürəm və sarımsağı qatığımız da hazırdır.
Xəmir aşını mən ancaq soyuq havalarda uşaqlar biraz xəstələnən kimi hazırlayıram. Biz tərəfdə, yəni Gürcüstan zonasında, mən bilirsiniz ki, Gürcüstanlıyam, amma yoldaşım Bakılıdır. Biz tərəfdə ərişdəlisi deyirlər bunun adına, amma yoldaşım geyil xəmir aşı adından istifadə eləyirlər. Mən də elə neçə vaxt onların yanında ola, mən də elə xəmir aşı deyirəm. Bir də rəhmətli qaynanam da həmişə bunun yanında sirkə sarımsaq hazırlayırdı. Sarımsaqlı qatıq ilə də daha çox biz tərəfdəkilər hazırlayıb yeyirlər. Bəs siz hansı zonadansınız? Bu yeməklə tanışlığınız var idi, yoxsa birinci dəfədə gördünüz, yəni bu videoda bu yeməyi? Yemişsinizsə nə ilə xoşlayırsınız? Sirkə sarımsaq, yoxsa sarımsaqlı qatıq ilə? Onu da qeyd eləyərsiniz şərh bölməsində. Düzdür, biraz çox sual verdim, amma eybi yox. Bir də səhv etmirəmsə buna qaragöz lobya da vururlar. Dəqiq bilmirəm əlbəttə ki, yəni təxmin eləyirəm, çünki elə yadımda qalmışdı ki, qaragöz lobya da vuranlar var. İndi qalanını da siz yazarsınız, görək necə hazırlayırsınız, necə sevirsiniz. Qızlar, burada da deməli nəyi göstərirəm. Camaşırxanada belə bir dolabım var idi və asılqan hissəsini demək olar ki, heç istifadə etmirdim. Mənim yataq otağındakı dolabımda asılqan yeri çoxdur deyə bütün paltarları elə asılqandan asmışam. Yəni hamısı yataq otağındadır. Buradakı hissəsindən də çox istifadə eləmirdim deyə düşündüm ki, bura bir taxta alıb bu cür rəflər düzəldək. Sağ olsun qaynatam da getdi, taxtanı aldı, amma özü kəsdi. Ölçünü götürüb səliqəli şəkildə kəsdi. Tam ürəyimcə oldu. Yəni burada da göstərirəm sizə rəfləri. Çox yaxşı oldu belə. Çünki saxlama yerim daha çox olacaq bu şəkildə. Həm də ki, yəni biri var asılqandan asasan nəyisə, bir də var qatlayıb qoyasan. Məndə də gördüyünüz kimi, yəni ancaq qatlanan şeylərdir. Bir də belə paraşok falan, bunlar hamısı rəf gözünə yerləşdirəcək şeylərdir. Ona görə orada asılqanın olması çox əlverişsiz idi, amma belə yaxşı oldu. Artıq rəfləri də istədiyim kimi düzənləyəcəm. Hələlik necə gəldi yerləşdirdim, amma öz xasiyyətimə belə dolduğum üçün bilirəm ki, tez-tez töküb yenidən başqa cür yığacam. Ona görə də məni bilmək olmaz. Bir də gördünüz, başqa cür dəyişib, başqa cür düzənləmişəm. Amma belə yaxşı oldu. Son vəziyyəti ürəyimcə oldu. Burada da finişin belə duzu var idi qablaşdırmada. Və qutuda olduğu üçün bəzi hallarda olur ki, qutunun qırağında cırıqlar, deşiklər falan olur, tökülürdü yerə. Mən də elə belə bir qaba boşaltdım ki, heç yana tökülməsin, səliqəli bir şəkildə qoyaram dolabın içərisində, orada qalar. Burada da zapasda olan məhsullarımdır. Biraz düzənlədim, buranı səliqəyə saldım. Və axşam da mətbəxi səliqəli salarkən dedim biraz sizlər üçün çəkiliş edim. Axşamlar hər yeri səliqəli qoyub yatanda səhər o qədər gümrah oyanıram ki, bilmirəm sizdə də elədir ya yox.
Amma həmin gün səhər oyananda mətbəxi səliqəli görəndə daha çox həvəslə iş görürəm. Amma bəzən də olur ki, o qabları yığmaq gözümə durur və elə də yatıram. Səhər duranda da o işlər gözümdə böyüyür. Yığdığım zaman da dünyanın işini görmüşəmmiş kimi bir yorğunçuluq çökür üzərimə. Arada evdə bədnəzər duası falan qoşuram. Sanki o dualardan sonra da özümdə güc tapıram. Əlbəttə ki, hər şey insanın özündən asılıdır. Amma arada bu cür yorğunçuluqlarımız da olur. Neçə vaxt idi, elə çay dəsmallarını yumuşdum, amma ütüləmədiyim üçün qalmışdı. Ütüləyə birini yığmaq istədim. Camaşırxanada ütüləyəndə Raul gəlir, paltaryanın knopkaları ilə oynayır. Ona görə də gəldim elə mətbəxdə ədyalı sərdim. Mətbəxdə bir serial qoşdum özüm üçün. Telefonda baxa-baxa işimi gördüm. Düzdür, bir çox vaxt ev işlərindən giləylənirik, amma minlərlə şükür bu günümüzə. Bir çox insanların xəyalıdır ki, bu öz evim olsun, öz evimdə işimi görüm, öz evim üçün yorulum. Çox şükür bu günümüzə. Övladlarımızın da canı sağ olsun, ən əsası. Düzdür, indi hal-hazırda ikisi də xəstələniblər. Nə gecəni qoyublar yatmağa, nə günorta qoyurlar istirahət eləməyə, amma eybi yoxdur. Bunlar da gəlib keçən şeylərdir. Xəstəlikdir. İstər-istəməz uşaq da qrip olur, xəstələnir. Ona görə ən əsası odur ki, ciddi xəstəliklər olmasın. Allah dərd verəndə dərmanı da versin inşallah tezliklə. Sizlər də özünüzü qoruyun, qızlar. Çox sərt qriplər gəzir. Övladlarınızı qoruyun. İnşallah hər şey yaxşı olar zamanla. Hər zaman demişəm, Allah evi üçün işləyib qazanan, əziyyət çəkən ailə başçılarını qorusun. Mənim də yoldaşım onların içində. Və qızlar, Trendyoldan 2 ədəd bağlamam gəlib. 3 dənəsi də yoldadır. Gəlin bunu açım gəlmişkən. Mağazanın artıq adını görürsünüz. Qablaşdırmanın üzərində var. Yenə də linklərini əlavə eləyərəm. İstəsəz baxarsınız. Bu qablardan məndə var. Bunları hədiyyə almışam. İlk başda elə bildim ağ rəng göndəriblər, amma üzərindəki jelatindir. Baxın, üzərindəki jelatindir, yəni bu çıxır. İndi açmaq istəmirəm, hədiyyə edəcəyim xanım özü açar. O da mənim kimi tərəzi bürcü olduğuna görə belə qab almaq istədim. Həm də keçən dəfə bizə gələndə elə bu qablarımı görmüşdü, çox bəyəndiyini qeyd elədi. Mən də dedim elə sənin ad günü və alaram onda bu qabdan. Biri 4 küncdür, biri də yumru formasındadır. Məndə də var. Bu da belə üzərindəki jelatin çıxır. İndi yenidən yerləşdirəcəm qutunun içərisinə. Əsas odur sağ-salamat gəlib. Süfrələrdə çox gözəl görsənir. Mütləq şəkildə almanızı tövsiyə edirəm. Əgər belə sunum falan xoşlayırsınızsa, linkini paylaşaram sizlərlə. Siz də alarsınız. Qiymətini də qeyd edirəm. Hal-hazırda yadımda deyil qiyməti. Toz soranımın olmayan vaxtında da hər yer köpük oldu. O ağ penoplastdan oldu hər yer. Burada da qabyan üçün tabletlər almışdım. Mağazanın adı budur. Təmizliyin uzmanları. Həmişə bu mağazadan alıram. Çünki orijinal məhsul satırlar. Gəlin görək nələr almışam. Deməli, bir ədəd parladıcıdır. Bu 400 ml-dir. Bir ədəd parladıcı. 2 dənə belə bu qabyan təmizləyicidir. Bunları keçən dəfə işlətmişdim. Çox xoşuma gəldi. Yeni aldım. Parladıcımız 2 dənəymiş. Hardasa 2 həftə olar bunları sifariş vermişəm. Ona görə unutmuşam içərisində nə olduğunu. Duzum var idi. Ona görə bu dəfə duz almadım. Qabyan üçün duz. Və belə Finish'in 100 ədədli tabletini aldım. Bu niyə belə bugünə qalıb başa düşmədim. 2 ədəd 100 dənəli tablet aldım. Finish'in tabletləri çox yaxşı çıxır. Ona görə də belə yenidən sifariş elədim 100 ədədli. Bunu 3 aydan bir istifadə eləmək olar. Dərinləməsinə təmizləyir. Bu da parladıcıdır. Bitdikcə əlavə edirəm bölməsinə. 5 manata sürət kargoya vermişəm hər iki bağlamaya görə. Və belə sifarişlərim də belədir. Burada da artıq vlogumu sonlandırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər hələ də abunə deyilsinizsə abunə olmağı və videonu da bəyənməyi unutmayın.
Özünüzə yaxşı baxın. Hələlik.